Azərbaycan şəxsiyyətinə salam. Müharibə başa çatdı və bundan sonra biz bu 44 gündük hərbi əməliyyatları saf çürüyə eləyə bilərik. Bunun üstündə hələ çox işlər gedəcək. Çox məqamlar var ki, onların üstü açılacaq. Bilirəm çox hərbçilər var ki, bu taktikadan, texnologiyadan, ümumiyyətlə döyüşün aparılma qaydalarından istifadə edəcəyik. Bilirəm ki, eyni zamanda dünyanın bir sıra ölkələri artıq bizim müharibəni əməli başda öyrənməyə başlayıblar. Hətta ən sadə silahlarımızdan tutmuş ən mürəkkəb texnoloji silahlarımıza qədər hər bir məqamı öyrənirlər. Hətta elə saytlar var ki, saatlarla, günlərlə, həftələrlə bu barədə yazırlar. Əla. Deməli biz döyüşməyə bacarırıq. 44 günlük hərbi əməliyyatlarda nəләр baş verdi? Bütün bunların hamısı ilə əlaqədar sabit korpus komandiri polkovnik Şahir Ramaldanovla danışmaq istəyirəm və mən sırf hərbi nöqteyi-nəzərdən hərbi mütəxəssisin fikirləri çox maraqlı olar. Şahir müəmməd hər vaxtınız xeyir. Sizə də xoş gəldim. Təşəkkür edirəm sizə. Sağ olun, sizlərlə bir yerdə. Ay mən maraqlı məqamlar həttən artıq çox oldu bu 44 gün ərzində görmədiklərimizi də gördük və ə, bir qayda olaraq münaqişə başa çatanda dərhal tərəflərin verdiyi itkilər, qazandığı uğurlar, yeni silah növlərinin istifadəsi, bir sözlə hər məqam müzakirə obyektinə çevrilir. Birinci olaraq ondan başlayaq ki, sırf Azərbaycan ordusunun göstərdiyi ən yeni məqamlar hansı idi ki, onlar bəlkə də bizim gözümüzdən qaşıdı, amma dünya onu öyrənməyəcəmir. Ə, çox sağ olun. Mən buradan bir daha bizim ordunun əskərlərinizi salamlayaq. İndi bu sərt qış aylarında, yəni bu soyuqda onlar öz vəzifələrini icra edirlər. Ancaq bir şey var burada, əvvəl olmayan. İndi bu saat bizim əskərlərimiz Azərbaycan dövlət sərhəddində artıq xidmət aparırlar və bütöv bərpa edilmiş torpaqları bərpaya edilmiş Azərbaycanın dövlət sərhədlərində ə, hər kəs kim indi bu sad xidmət eləyirsə böyük qürur hissi ilə xidmət eləyir. Əlbəttə onlar bizim evladlarımızdır. Yəni onlar bizim davamçılarımızdır. Ə, o 2 qaldı siz deyən suala əlbəttə bilirsiniz 44 gün müharibə ə, bu, 40, bu 44 gün müharibəyə silahlı qüvəlləri hazırlaşdı. Və bu birinci növbədə onu göstərir ki, Azərbaycan ordusunun ə, döyüş potensialı yetərli qədər yüksəkdir ki, indi bu saat hətta inkişaf etmiş ölkələr belə baxmıyaraq ki, Suriya var və digər münaqişə ocaqları var, məs Azərbaycanın bu apardığı əməliyyata çox böyük diqqət yetirirlər. Ona görə ki, həmdəki Azərbaycan bu muharibəni özü aparırdı öz silahlı qüvələri ilə. Və əlbəttə bu döyüşlərin gedişi, bu döyüş döyüşlərin uğuru gündən günə çoxalan yaşayış məntəqələrinin azadlığı əlbəttə birinci növbədə Azərbaycanın güclü ordusu deməyəndən xəbər verir. Biz sülh dövründə çox danışırdıq bəzən bu da. Nə o o qədər səs səsləşmərdi. Əbiz dedik Azərbaycan ordusu belədir, belə silahlanır, nə bilim, bu var, döyüş hazırlığı belə gedir. Biz yarışlarda belə yerlər qazanırıq, tankçılarımızda bizim göstəricilər, kimi göstəricidir bizim xüsusi təyinatlılarımızla 1 il bundan öncə 28 dövlət içində Türkiyədə keçirilən yarışlarda birinci lik qazanmışdılar. Yəni bunlar hamısı səslənirdi. Ancaq ə bu bu muharibə zamanı artıq demək olar ki o, belə bir söz var, mühürləndi. Hə. Yəni bizim Azərbaycan ordusunun bu gün bu döyüşlər aparılması üçün çox böyük zəhmət, çox böyük fədakarlıq, çox böyük professionallığa gedə o amillər o yolu gediblər. Hə. Və gecə gündüz təlimlərdə olan, gecə gündüz atışlarda olan Gecə gündüz yeni alınmış silahlara yiyələnən ordu idi Azərbaycan. Daha doğrusu, d Azərbaycan və artıq bu döyüşlərdə həmen o ə, nəyi hazırlaşırdı? Nə üçün hazırlaşırdı? Nətər hazırlaşırdı? Onun professionalıq səviyyəsi nə idi? Biz məhz əlbəttə döyüşlərdə bilə bilərdik. Bəli, biz keçirirdik. Bilirsiniz, Azərbaycan Ə, silahlı qüvələri ali başkomandanı Azərbaycan Respublikası prezidenti cənab İlham Əliyevin səyi nəticəsində Azərbaycan ordusu ən müasir silahla silanırdı. Ancaq bu silahı idarə edilən insanlar var. Hı -hı. O insanların hazırlığı, intellektual potensialı, yəni o silahlardan maksimum fayda götürmək imkanları. Bunlar əlbəttə təlimlər zamanı gündəlik təlimlər, iri miqyaslı təlimlər keçirdik. 10, 15, Hı -hı. 20, 25 min insanın o şəxsi heyətin cəlb edilməsi ilə bütün yeni alınmış texnika və avadanlığın həmin təlimlərdən nə tərdiyərlər biz onu keçirdik və o təlimlərdə o silahlara yələnmə nə tərdiyərlər bələdək səviyyəsini yoxluyurduq, professionallığını yoxluyurduq. Ondan qeyri yendə deyirəm Azərbaycan silahlı qovullarının ali başkomandanının məsəəi nəticəsində göstərən bizə imkanları nəticəsən bu gün döyüş qabiliyyətini müəyyənləşdirən E, ə bələdiyyəki ixtisasçılar hamısı e, müqavilə əsasında xidmət edən e, bələdiyyə e, müddətdən artıq xidmət edən heyətdir. Bu çox vacib bir amildir. Çünki bugünkü texnika artıq 1 il, il yarım xidmət edib müddətli xidmət edən əskərlərin əlində ola bilməz. Çünki bunlar artıq professionaların əlində olmalıdır. Və məhz həmen professionaların əlində olduğu üçün də biz bu nəticəni qazanırıq. Artıq 80% həmen vəzifələr bizdə baş müqabil əsasında xidmət edənlərdir. Əlbəttə Azərbaycan ordusunun bu 44 günlü müharibəyə gəlib çıxması haqqında hələ çox danışmaq olar. Ancaq ki mənə elə gəlir ki əsas məqamları mən sadəcə sadaladım bu formada. Bir qayda olaraq müharibə müharibələrin ümumiyyətlə başa çatandan sonra həmişə itkilər vardır, danışılır və təbii ki bizim müharibədə istisna deyil. Mən diqqətlə oturdum, baxdım, oxudum hamısını İkinci Dünya müharibəsi, Böyük Vətən müharibəsi də onun içə də daxil olmurlar, tutmuş. Ta ki bu günə qədər hərbi əməliyyatlara, rəqamlara, statistikalara baxırdım. Və məs bizim 44 günlük döyüşlərdə itkilərin sayının az olması. Etiraf eləyək, el adamlar var ki, gözlədilər ki, rəqəm çox olacaq. Elə indi keçovada var ki, deyirlər ki, məs çox ola bilər. Amma digər tərəfdən, peşəkar nöqteyi-nəzərdən baxanda, bizim itkilərin sayının az olmasına gətirən hansı məqamlar, aspektlər var idi? və ola bilə üzr istəyirəm. Ola bilərmi ki, burada məs bizim xüsusi təyinatların ön xəttə getməsi və yaxud artilleriyamızı durmadan işlətməsi və düşmənin nöqtələrini zəiflətməsi. Ağdam Kəlbəcər laşını mən yaddan çıxartmıram hələ. Dövişsiz götürdük. Bilirsiniz, mən deyərdim ki, Azərbaycan ordusunun aparan bu müharibə həm də ki, digər münaishələrdə və döyüşlərdə və müharibələrdə ə aparan ə, nəticələnən ə, şəxsi heyətin azlığı ilə seçilən bir müharibədir. Ə düzdür, biz bələdiyyə şahidlər hə, hə, gəlirdi, yəni və bu müəyyən bir şəkildə belə görünərdi ki, hə doğrudan da şəhərlərimiz çox. E, ümumiyyətlə hərbi elm bu o, çox hesablama tələb edən elmdir. Yəni bütün amillər hesablanır ə döyüş qabağı və döyüş qabağı artıq o döyüşün nəticəsini professionallıqdan asıllı olaraq hardasa 60-70% öncədən demək olar ki, bunun nəticəsi nə ola bilər. Və itkilər də həmçinin hesablanır. Və itkilər hesablanan zamanı bizdə əldə olan imkanlarla o itkilərin azaltma metodikasını biz nə tərzdə hesablaya bilərik. Məsələn, tutaq ki, bu vasitələrin istifadəsi gətirib bu itkilərə gətirib çıxarır. Ancaq bu vasitələri bu vasitələrlə gecikə gücləndirəndə düşməni təbii ki, biz zəiflədirik. Yəni bizim itkilərimiz daha çox düşmənin müqamətindən asıldı və nə qədər biz düşmənin müqamətini azalda bilsək, o qədər də biz öz itkilərimizi azalda bilərik. Ona görə bu metodikanı əvvəlcədən hesablamaq olur və digər sizliyən müharibələrdə və s. əlbəttə silah-sursat baxımından, imkanlar baxımından, baxımından, o silahların bu, yəni müasirlilik baxımından əlbəttə müqayisə etmək bir az o qədər də ə, çətindir. Ancaq ki hər bir döyüşün, hər bir müharibənin özünün özəlliyi var. Özünün yanaşması var. Ümumiyyətlə hər bir komandirin qərargahın həmin o dəyüşə yanaşması subyektivliyi var və bu da professionallıqdan irəli gəlir. Mən bir şey deyə bilərəm sizə. Bilirsiniz, biz 1-ci Qarabağ müharibəsində də itkilər görmüş bir millətik. Və biz bunu qeyd etmək istəyirəm. Əmrin və tapşırığın aliliyi saxlamaqla itkilərin minimum gətirə biləcək yolları həmişə axtarmışıq. Və bu çox çətin bir məqamdır ki əmrin və tapşırığın Hı. aliliyi saxlamaqla sən itkiləri minimuma Hı -hı. gətirib çıxardırsan. Bax onun çünündə biz təlimlər keçirirdik. Onun çünündə biz hesablamalar aparırdıq. Onun çünündə bizim qərargahlarımız işləyirdi. Onun çünündə biz o silahları təlimlərdə, iri miqyaslı təlimlərdə tətbiq edirdik. Onun çünündə ali başqamandan bu gün Azərbaycanı elə bir silahlarla silahlandırıb ki, biz artıq insan faktoruna keçməmiş o düşməni maksimum zəiflədə bilirik və biz o materialları görmüşük. Çox saylı nə tərd edirlər video materiallar və sərar müdafiə nazirliyinin mətbuat xidməti tərəfindən yayan. Və məs ə, bax bunların nəticəsidir. Və mən sizə bir şey deyim. Bax bilirsiniz ki, bizim muharibə və bizim döyüşlər bir mərkəzdən idarə olunur və onun başında sərkərdarlığ məharətini göstərən bizim ali başkomandan ə, İlham Əliyevdir. Və məs Orda o o da özü də etiraf eləmişdi ki, o mənada ki, Hı. yəni bütün qərarları mənə məruzə olunur və hə. mən artıq müəyyənləşdirirəm hansı prioritet istiqamətlər və s. Bilirsiniz bu bu bunu müəyyənləşdirəndə cənab prezidentin cənab prezident çox həssas yanaşır insan tətkisinə. Bu onun bələdiyyə təbiətindədir. Və həmişə ə itkiləri minimum gətirə biləcək istiqamətləri və yolları metodikanı prioritet sayırdı. Və məs bu belə deyək, o q o xəttdir ki, o xəttdir ki, hansına ki biz həmişə bunu qoruyurduq. Bilirsiniz, baxın döyüşlər. Biz nəyin bahasına olursa olsun, hansısa yaşayış məntəqəsini ələ keçirək, hansısa yüksəliyi ələ keçirək, biz bununla belə hə. ikinci məsələn biz faşın müharibəsində görürük gədirdilər hə, bir-birinə da daha nə qədə insan hə, hə. tələf olunurdu. Deyərdim ki, bəzi o elementlər ermənilərdə də indi bu saat hiss olunurdu ki, onlar çalışırdılar. Nəyin bahasına olar olsun bizi arxaya atsınlar, ancaq bacarmadılar və cənab prezident çox gözəl dedi ki, biz 44 gün ərzində heç yerdə daha çəkilmədik. Hə, hə. Yəni mən demək istəyirəm ki, məs yeni silahların olunması Azərbaycanda Hı -hı. Yeni nasil silahlarla silahlanması. O silahlara yiyelənən peşəkar heyət, eee, bu gün, bu gün düşməni hələ təmasa girmədən maksimum zərbə endirərək biz gördük texnikasını, ə, nə tərdiyələr ə, darmadağın edirdik, atəş mövqelərini darmadağın edirdik, ə, raket yayım vasitələrini Aha. darmadağın edirdik. Axır bunlar hamısı bizim şəxsi heyətim qarşısında çıxa biləcək və bizim itkilərə səbəb ola biləcək bir e, nə tərdərlər imkanlardı düşmən tərəfinin. Və məs e, əlbəttə bu faktorlarda özü özüllə, özüylə, yəni bizim şəxsi heyətin arasında itkiləri minimum gətirə biləcək bir amillərdir və biz bunlardan faydalanırdıq. Əlbəttə e, bilirsiniz ki, e, bizdə artıq belə bir taktika yaranıb. Yəni taktikanın ə, həm o texniki tərəfini mən dedim, Hı. indi digər tərəfini mən deyim. Digər tərəfən ondan ibarətdir ki, biz bilirik ki, məsələn də tutaq ki, bu dağlıq ə, məşəlik ərazisidir. Və dağlıq və məşəlik ərazisi nə qədər çətindisə, o qədər də ə, onun məsəl müsbət cəhətləri var, mənfi cəhətləri var. Biz çarışırdıq ki, o müsbət cəhətlərdən maksimum faydalanıq. Yəni nədir? Yəni biz sızma hərəkəti apara bilərdik. Yəni bu ə, açıq bir ərazi deyil. Ə, və sızma hərəkəti üçün biz ə, sadə əskərlər yox. Hı -hı. Ə, məs müəyyən bir şəkildə hazırlanmış kəşfiyyat İə, e, belə tipli qruplar, xüsusi təyinatlı qruplar. Bunlar daha Peşəkar da hazırlıqdır var. və bunlar qrup şəklində avtonom şəkildə özləri döyüşə biləcək bir qruptur. Məsələn, tutaq ki, ə, ştat var da, məsələn, manqanın öştatı, tağımın öştatı. No onlar hamısı bir-birinə bağlı olaraq onlar ayrı-ayrılıqda fəaliyyət göstərməyə çətinlik çəkirlər. Hı -hı. Ancaq bu qruplar, bunlar avtonom şəkildə orada bütün mütəxəssislər var. Yəni lazım olan. Artıq yenilikdir. Bəli. Və onların əvvəl onlar gedib müəyyən bir şərait yaradırdılar. E, düşməni demək olar ki, e, orada e, e, maksimum e, zərər vurdu. Və beləki də darmadığa nedir də. Hı -hı. Ancaq onların imkanları mə, qısa bir zaman üçündü. Çünki onların silahlanması vəsaitə yüngül silahlar da daha çox vəsaitdir. Yəni O, o və bizim metodika seçilən metodika ondan ibarət idi ki, onlar oranı elə keçirən kimi artıq şəxsiyyət gəlib otururdu başa düşürürsüz hə. və əlbəttə bu müəyyən bir şəkildə onlar orada ordakı düşməni təşvish içində saxlayar saxlayar bizim e, nəter deyirlər qüvəllər, əsas, əsas qüvəllər gəlib ə. otururdu və bu da əlbəttə itkilərə müəyyən bir şəkildə e, nəter deyələr azaldırdı. Hə. O bir tərəfdən məsələn bizim bütün silahlarımız çox yaxşı işləyirdi. Bütün bütün mütəxəssislərimiz çox yaxşı işləyirdi. Onların artilleriya mövqeləri ancaq dronlarla yox Düzdür, biz video materiallarda daha çox dronlardan çəkilmiş və s. Mən deyim ki, bizim artilleriya və hərəkət yem sistemlərimiz çox yaxşı işləyirdi və dəqiq atəş ilə düşməni demək olar ki, məhv etməyə imkan verirdi. Bizim tayarəçilərimiz, pilotlarımız hə. çox gözəl işləyirdi. Bizim helikopterlərimiz çox edir. gözəl işləyirdi ə, və əlbəttə, ə, yəni indi o döyüşün xırdalıqlarıdır ə, və bizim məsələn bilirsiniz ki, müəyyən bir o o məsələn təki bizdə snayperçilərimiz çox dəqiq işləyən bir heyət edə bilərsiniz ki bəzən məsələn deyirlər ki təki 4-5 snayperçi bir dənə bölüyü saxlaya bilər Yəni o əsas hədəfləri, ə, yəni biz əgər hücuma keçirdiksə və ya hansısa əməliyyatı aparmağa addımlayırdıqsa, o istiqadiməti tam şəkildə biz keşviyə aparırdıq. Texniki vasitələrlə, digər vasitələrlə, onların atəş mövqeləri, onları müəyyən bir şəkildə o indi bəlkə də bu sadə dillə desək, qıcıqlandırıcı Həni. hərəkətlər eləyirdi ki, onlar o atəş nöqtələri açsınlar, biz onları müəyyənləşdirək. Çünki biz düşmənin üzərinə gedəndə biz ə, Çox güclü istehkam qurulmuş bir nətərlər düşmən istinəy. 30 il hazırlanan düşməni üstünə gətirdik və şey, düşmən ağda. o hazırlığı ancaq ön xəttdə, təməs xəttində eləmirdi. O düşmən ə, indi müdafiə ə, döyüşlərinə ə, və tələblərinə uyğun olaraq Bilirdi ki Azərbaycan keçdi hücum əməliyatına keçəcək. Və əlbəttə bütün o dərinliyə demək olar ki o istiqamətə əsas istiqamətlər indi ərazi baxımından təxminən Hı. hərbiçilər eyni qiymətləndirdilər yanaşmalar. Yəni o istiqamətlər onlar bütün öz nəzarətdə yer ehtiyatlarını qurmuşlar. Və məs biz bu düşmənin üstünə gedirik. Və əlbəttə biz orradı düşmənin üstünə getsəydik itkilər çox olacaqdı və bəlkə də biz bu nəliyətə nəterə qazanmaq. O bir tərəfi də deyim sizə. Bilirsiz biz həmişə ə, hansı komanda eşidmişik kinolara baxanda. Yəni əgər biz Azərbaycan dilinə onu çevirsək rus dilindən, hmm. period, ha. Ha. Azərbaycan dilində irəli. i̇rəli. Bilirsiz, indi bu saat bizdə ə, bizim orduda əsas nə tərdəyələr komanda nədir döyüşə girəndə? Yox. Yardımçı. Yardımçı. Ay sağ ol. Bizim komandirlər, baxın, əməl müddətdən artıq xidmət edən Çünki manga komandirləri onlardır, təyəm komandirin məmurları onlardır, bizim zabitlər və s. onlar şəxsi heyətin arxasınca gizləmirdilər. Onlar şəxsi heyətin önündə gedərək, ardınca diyərək onları öz dağıntıya apardılar. Bilirsiniz, bu o, Azərbaycan ordusunun bu gün inkişafı deməkdir. Yəni Azərbaycan ordusu eee doğrudan da hazırlaşırdı. Və bu məqamlar da biz müəyyən bir şəkildə eee Başqa bilirsiniz ki, daim olaraq başqa ölkələrin ə, orduları ilə təmasdaydıq və sair. Və ə, bu da artıq bizim içimizdən. Bilirsiniz, o bizdə milli xüsusiyyət var, böyüklük. Bax hə, o hə, aparırdı. Və hə. biz o böyüklüyü eliyirdik. Böyük qardaşlığı eliyirdik. Balaca qardaşları arxamızca aparırdı. Mən minnətdaram sizə. Əsas o ardımçı komandası Çox böyük riskə əsasına qalsa da həm onu demək, həm də irəlilə getmək, amma hər halda bu öz nəticələrini verdi. Çox sağlam verdiniz bizə məlumata görə bunlar həqiqətən də məhz çox vacib məqamlardır. Uğurlar. Sağ olun. Həqiqətən də bizim ordu bu 44 gün ərzində çox, çox ilkələrə, çox məqamlara imza atdı və məhz bugünkü söhbətdə də bizim itkilərimizlə bağlı müəyyən məqamlara toxunduq. Bəli, əgər biz də ə, Sovet İttifaqında olduğu kimi dalğı ilə əskərlərimiz irəli getsəydi, o Sovet İttifaqının o böyük vətən müharibəsində olduğu kimi, onda həytiklərimiz böyük olardı. Amma yaddan çağırmaq lazımdır ki, düşmənimiz məhz həmin taktikadan istifadə eləyirdi. Və ona görə də ciddi cəhdlə öz rəqəmlərini gizlədirlər. Amma hər dəfə həmin o dronların çəkişlərini göstərəndə minimum 15-20 nəfərin məhv olması ilə bağlı kadrları görəndə, elə tək o kadrları sayanda görə bilərdi ki, nə qədər düşmən itkisi olub. Və Çox nadir müharibələrdən bir idi ki, hücuma keçən tərəf olaraq biz, müdafiə olunan tərəfdən az itkiyə məruz qalmışıq. Bu həqiqətən də bizim qələbəmizdir. Salamat qalın, əsas odur.